Metrlər uzunluğunda bir toxuma düşünün. Həm istiliyi, həm də soyumağı təmin edən. Möhkəm, amma olduqca estetik. Hər cür xarici təsirdən mükəmməl qoruyan bir toxuma. İnsanı və bütün digər canlıların bədənini örtən dəri toxuması saydığımız xüsusiyyətlərin hamısına sahibdir. Dəri toxumasının olmaması insan həyatı üçün təhlükəli vəziyyətə gətirib çıxarır. Dərinin bir hissəsinin belə zədələnməsi orqanizmdə ciddi su itkisinə səbəb olduğu üçün ölüm hallarına yol açır. Dəri təkcə bu xüsusiyyəti ilə belə təkamül nəzəriyyəsini tamamilə məhv edir. Çünki bütün orqanları tam, lakin dərisi təkamül keçirməmiş və ya qismən ortaya çıxmış bir canlının yaşaması mümkün deyil. Bu, bizə bütün canlıların bədəninin hər orqanının əksiksiz olaraq birlikdə var olduğunu, yəni yaradıldığını göstərir. Dərimizin 1 cm altına baxsaq, yağ və zülallardan ibarət, müxtəlif damarların olduğu estetik, görünməyən, hətta ürkütücü bir görüntü ilə qarşılaşarıq. Dəri örtücü xüsusiyyəti sayəsində həm bədənimizə estetik görünüş verir, həm də bütün xarici təsirlərdən qorunmağımızı təmin edir. Təkcə bu xüsusiyyəti belə, dərimizin varlığının nə qədər vacib olduğunu anlamağa kifayətdir. Dəri həm qoruyur, həm kondisioner vəzifəsi yerinə yetirir, həm də elastikliyi sayəsində hərəkətimizi asanlaşdırır. Üstəlik, olduqca estetikdir. Bu cür dərinin yerinə sərt, qalın, kobud dərimiz ola bilərdi. Yaxud elastik olmayan, buna görə də çəkimiz biraz artdıqda çatlayıb dağılan, yayda istidən huşumuzu itirməyimizə, qışda donmağımıza səbəb olan dəriyə sahib ola bilərdik. Lakin bizi ən mükəmməl şəkildə yaradan Allah qüsursuz və estetik dəri ilə bədənimizi örtmüşdür. Qovulmuş şeytandan Allaha sığınıram. Çünki O yaradan, qüsursuz şəkildə yoxdan var edən, surət verən Allahdır.